Kanalisin 10 əməkdaşı təmsil etdiyi şirkəti PR etmək üçün səhər tezdən Qəbələ və İsmailiyyə tərəf istiqamət aldı. İlk dayanacaq Qəbələnin Zarağan qəsəbəsi oldu. Məlum oldu ki, təşrif buyurduğumuz qəsəbə supermarketi bizim üçün yad deyil. İş orasındadır ki, bir neçə ay bundan əvvəl bu supermarketin açılışı zamanı reklam kampaniyası məhz kanalisə həvalə olunmuşdu. Elə içərdəki basırıqdan kampaniyanın nəticəsi göz qabağında idi. Biz də öz reklam kampaniyamızı aparmağa başladıq. Reklam plakatlarını mağazan girəcəyində və daxilində yapışdırıb kanalisin potensial tamaşaçıları ilə təbliğat apardıq. Biz Şəkidə yerləşən Kanal S televiziyasına gəlmişik. Bugündən etibarən Kanal S deyə televiziya Qəbələdə və İsmaildə yayımlanacaq. Biz deyirik ki, siz hər zaman bizim televiziyanı izləyəsiniz. Bax, burada da məlumatlar var. Uzun ömürlü olsun. Həmişə xoşbaxt olasınız. Xeyir işlərdə iştirak eləyəsiniz. Bizim arzumuz belədir. Aha, o zaman bu halvadan dada-dada bizim Kanal S televiziyasını izləyərsiniz o zaman. Hansı televiziyanı izləyəcəksiniz? Kanal S televiziyasını. S televiziyasına mən uzun ömür arzulayıram. Can sağlığı arzulayıram, müvəffəqiyyətlər arzulayıram. Həmişə yaxşı-yaxşı verilişlər verməyini arzulayıram. Əlbəttə ki, Şəkidən gəlib təbliğatı Şəki halvası olmadan aparmaq mümkün deyildi. Ona görə cəmaatı halvadan paylayıb yollandıq Qəbələnin mərkəzinə. Burada cəmaat gözlədiyimizdən də çox idi. Təbliğat, təşviqat kampaniyası üçün həqiqətən də əla yer tapmışdıq. Televiziya şirkəti artıq Qəbələ və İsmailiyyə bölgələrində yayınlanır. Çalışın siz də kanalisi izləyəsiniz 24-cü kanalı yığaraq. Baş üstə, deməli gün ərzində neçə dəfə olur? Bütün gün ərzində izləyə biləcəksiniz. Bütün 24 saat bizdə efir var. 24 saat deməli biz sizin kanaldan mənimsənə bilərik, yəni dəstəkləyə bilərik. İzləyə bilərsiniz, qərəzsiz düzgün məlumatları oradan əldə edə bilərsiniz. Bütün orada idman xəbərləri, əsasən mən futbolun adına maraqlanıram. İstəyirəm orada idman xəbərləri olsun. Bir də xüsusən bu heyvanlar haqqında istəyirəm verilişlər çox olsun. Mən heyvanları da çox izləyirəm. İnşallah, inşallah. Sağ olun. Sağ ol, çox sağ ol. Şəki halvasından yaxınlığındakı çayxanalardan birinə çay içə-içə dadıb kanalisə baxmaq istədi. Amma istəyimiz elə istək olaraq qaldı. İş ondadır ki, 2 saatdan artıq Qəbələdə olduğumuz müddətdə və yerlərdə işıqlar keçmişdi. Oteldə isə televizorlar pek antenasına köklənmişdi. Keçənə güzəş deyib yollandıq İsmailiyyə tərəf. Qəbələnin çıxışında kanalisin reklam löfəsi bizi ayaq saxlamağa məcbur etdi. Bax, bugündən sonra kanalımız Qəbələdə və İsmailidə yayımlanacaq. İsmailı bizi nisbətən soyuq və çiskinli hava ilə qarşıladı. Buna baxmayaraq, missiyamızı davam etdirməli idik. Şəhərin çıxacağındakı çayxanada qızışıb kanalımızın 24-cü kanala müvafiq diapazonda artıq İsmailı və Qəbələdə də yayımlandığı ilə bağlı təbliğata başladıq. Apardığımız ilk təcrübə bəhrəsini verdi. Elə oradaca mağazaların birində 24-cü kanalı Kanal S-ə köçlədik. Gördüyümüz kimi hal-hazırda İsmailinin Kəpənək zonasında Kanal S artıq yayımı bərpa olunub. Bax, çalışın, hər zaman Kanal S-i izləyəsiniz. Mən sizdən çox razıyam, mənə şirniyyət də verdilər, kağız da verdilər, mən həmişə bu kanala baxacam. Bu kanal mənə çox ləzzət elədi, hələ bunun işçiləri hamısı mehriban, şirin. Şəkərli bir uşaqlardır. Çox sağ olun, minnətdaraq. Bax, gördünüz ki, Kanal S-i izləmək, unutmayın, hər zaman izləyin. Çox sağ olun. Sizə böyük minnətdarlığımı bildirirəm. Həmişə sözümüz, söhbətimiz olsa, sizə deyəcəyik, sizin kanala müraciət eləyəcəyik. Kəpənək adlandırılan ərazidən gəldik əhalinin daha sıx cəmləşdiyi bazar tərəfə. Səndimə Kanal S əməkdaşlarının İsmailli səfəri barədə xəbər işıq sürəti ilə rayona yayılmışdı. Üç-dörd yerdə reklam kağızlarını yapışdırıb, broşurlarımızı paylamışdıq ki, daha bir neçə yerdə kanalisin siqnalını tutmağa müvəffəq olduq. Özü də bütün bu təbliğat kampaniyası Şəki halvasının paylanması ilə müşahidə olunurdu. Maraqlısı odur ki, həm Qəbələdə, həm də İsmailidə yerli əhalini halvadan daha çox kanalisin nə olduğu maraqlandırırdı. İsmaili şəhərində daha bir yerdə təbliğat aparıq, yollandıq, ötürücü avadanlığın yerləşdiyi və son 4 gündə auditoriyamızın ən azı 100 min nəfər artıran İvanovka kəndinə. Radiotehniki cəhətdən ölkənin 3-cü strateji məntəqəsi olan burada bizi güləriz Ənvər müəllim qarşıladı. Kollektivimiz adına ona təşəkkürümüzü bildirib missiyamızı yerinə yetirdik.
daha doğrusu başa vurduq. Ənvər müəllimə də Şəkal havası yaddan çıxarmadıq. Bəlkə də müəllimə yox, əmiyə. Çünki bugün rastlaşdığımız yüzlərlə həmsöhbətimizdən ən arifi o idi. Ənvər əmi bu işin necə çətin başa gəldiyini bizdən yaxşı bilirdi.